Salam əziz kanal izləyiciləri, salamlayıram hər birinizi. Bu günlərim sizinlə 9-cu sinif ədəbiyyat dərsliyindən Mikail Müşfiqin Həyat Sevgisi şeirinə aid olan digər tapşırıqların üzərində işləyəcəyik. Sizinlə deməli 35-36-cı səhifələri işləmişik, şeiri oxuyub təhlilini aparmışıq, bilmədiyimiz sözlərin mənalarını açıqlamışıq. İndi də 37-ci səhifədə yerləşən tapşırıq üzərində işləyəcəyik. Burada ikinci dərsin üstündəyik, ikinci dərsi işləyəcəyik bu günlərim sizinlə. İlk öncə sizdən xahiş eləyəcəm, kanala abunə olmadan baxanlar kanalımıza abunə olun. Dərslərimiz daimi gəlir, davamlı gəlir və paylaşmağı, təbii ki, videolarımızı bəyənirsinizsə və bu tipli videoların davamlı şəkildə gəlməyini istəyirsinizsə kanalımıza abunə olmağı yaddan çıxartmayın. Başlayağın ikinci dərs deyir ki, deməli, təhlil üzrə iş. Əsərin təhlilinə hazırlaşın deyir. Birinci mətni oxuyun, tapşırıqları yerinə yetirərkən oradakı fikirlərdən faydalanın. Burada təbii ki, Mikail Müşfiqin həyatının son illərindən danışır. Gəlin oxuyağın. Mikail Müşfiqin həyatının son illərinin çox gərgin keçdiyini bilirsiniz deyir. Mübahisələr, böhtan və təqiblər həssas şairin yaradıcılığına təsirsiz ötüşmürdü. Yaxından tanıdığı, istedadına rəğbət bəslədiyi sənət dostlarının repressiya qurbanına çevrilməsi də onu sarsıdırdı. 1935-ci ildə qələmə alınmış Həyat Sevgisi şeirində buna rahatlıq, təlaş duyulmaqdadır. Diqqətli oxucuda sual yaranır ki, gənc şair gündən günə gözəlləşən bu işıqlı dünyadan, dostdan, tanışdan nə üçün əl çəkməli idi? Təbii ki, diqqətli olan oxucu bir sual axtarır ki, gənc şair nədəndir bu gündən günə işıqlaşan həyatdan əl çəkməlidir? Niyə görə deyir, belə düşünür? Yəni, nədir bu həyəcan, bu qorxu, nədən şairdə yaranıbdır və bu hissləri bu şeirdə açıqlayıbdır? Təbii ki, bunu ilə maraqlanan hər bir oxucu, əgər onun üçün maraqlıdırsa, araşdırma eləyəcək və Mikail Müşfiq yaradıcılığını deməli, araşdıracaq. Həyat Sevgisi şeirinin yazılma səbəbini araşdıracaq və biləcək ki, təbii ki, nəyə görə? Çünki şair artıq ölümündən demək olar bir müddət öncə yazır bunu. Onu həbs eləyirlər, repressiya qurbanı kimi və xalq düşməni adı verilir ona. Düzdür, həmən ildə də elə onu güllələyirlər, öldürürlər Nargin adasında, Xəzərdəki Nargin adasında. Sadəcə olaraq ölümündən bir neçə il sonra artıq ona bəraət qazandırılır. O bəraət qazandırılma da artıq çox keçmişdi. O gec idi. Çünki Mikail Müşfiq güllələndirilmişdi. Artıq o, yəni bu işdə təqsirsiz olduğundan xəbərsiz idi. Şeir üzərində müşahidələrimizi davam etdiririk. Misraların arasındakı gizli mətləbləri aydınlaşdırmağa çalışırıq. Əsər bir nəfəsə oxunur. Oxucunun deməli qəlbinə hakim kəsilir. Baxın, əsəri oxuyanda demək, əsər o qədər gözəl yazılıb. Əsər bir nəfəsə oxunan bir əsərdir və insanın qəlbinə hakim kəsilir. Bir mühüm səbəbi də deməli bədii gözəlliyidir. Əsərin dilindəki aydınlıqdır, sözlərin, qafiyələrin necə seçildiyidir. Bədii təsvir və ifadə vasitələridir ki, bunlar hamısı məqsədli şəkildə istifadə olunub və bu da diqqəti cəlb edir. Baxağın, ikinci tapşırıq verib bizə. İkinci tapşırıqda nə istəyir bizdən? Lirik qəhrəmanı necə səciyyələndirirsiniz? O insanlara, təbiətə, dünyaya necə münasibət bəsləyirdi? Cədvəldən təbii ki, istifadə edib bu cədvəli cavablandıracaq. Diqqətli oluruq. Lirik qəhrəman deyəndə kimi nəzərdə tuturuq burada? Təbii ki, lirik qəhrəman kimdir? Əsərin müəllifidir, Mikail Müşfiqdir. Biz onu necə səciyyələndiririk? Təbii ki, Mikail Müşfiqi bu cədvələ əsasən deyəcək. Mikail Müşfiq deməli həyat dolu, həyata qarşı olan, sevgisi dolu olan, insanlara qarşı sevgisi dolu olan bir insan idi və bu həyatı olduğu kimi sevirdi. Keşməkeşləri ilə həyatı həm rahatlığı ilə, həm də narahatlığı ilə, həyatda olan hər bir şeyi öz gözəlliyi ilə, təbiiliyi ilə sevirdi. Yəni, bu şeirdən müəllifi bu şəkildə deməli səciyyələndirik və bilirik ki, Mikail Müşfiq deməli həyatının son illərini çox gərgin keçirmişdi və ağır bir həyat dönəmi keçirmişdi. Bu şəkildə müəllifi bu şəkildə səciyyələndiririk və bilirik ki, sonda o xalq düşməni adına layiq görülüb güllələnmişdi.
İnsanlara münasibəti nə idi? Bu hissədən nə yazmalıyıq? Şeirdən nümunələr gətirməklə aydınlaşdırın. Təbii ki, şeirdən nümunə gətirək. Görürük ki, deyir ki, elə birinci deməli bənddə görürük ki, ah mən bu gündən günə gözəlləşən işıqlı dünyadan necə əl çəkim? Bu yerlə çarpışan, göylə əlləşən dostdan, aşinadan necə əl çəkim? Görürsünüz, ilk deməli dilinə gətirdiyi, əl çəkim deyəndə ilk dilinə gətirdiyi dostdan, aşinadan deyir. Yəni aşina da yaxın insanlarını nəzərdə tutur. Dostdan, aşinadan necə əl çəkim? Elə birinci bəndin son 2 misrasını nümunə göstərə bilərsiniz. Daha sonra yəni insanlara qarşı münasibəti necə idi? Dostluğa dəyər verirdi və insanları sevirdi. Sonra növbəti lirik qəhrəmanın təbiətə münasibəti necə idi? Yenə şeirdən deməli nümunələr gətirməklə aydınlaşdırın deyir bizə. Həyatdan, təbiətdən lirik şair Mikail Müşfiq zövq alırdı. Baxarıq elə buradakı misrala, bəndlərə ki, deməli təbiətdən necə deyir? Təbiət haqqında necə deyir ki, məsələn, keşməkeşdən, qəlbimdə, qanımda yanan atəşdən, gecədən, gündüzdən, aydan, günəşdən, bu əngin fəzadan necə əl çəkim? Aydan, günəşdən, gecədən, gündüzdən. Sonra deyir, bəyaz köpüklü bir çiçək yapan şeirdən, xülyadan necə əl çəkim? Ünvanı göstərir buradan. Bəyaz köpüyünə yaradır ünvan. Təbiətə olan münasibətini bildirir ki, o ünvanı bir deməli acı tufan kimi görür. Onun köpüklərini bir özünün xəyalı xülyası kimi görür. Ulduzlar fikrimin çıraqbanıdır. Bulut xəyalımın kərivanıdır. Səma ki hissimin aşiyanıdır. Böyle bir səmadan necə əl çəkim? Bu şəkildə görürsünüz, bütün təbiəti özünün fikri ilə, xəyalı ilə, özünün deməli ümidləri ilə, arzuları ilə birləşdirir. Bu 3 bənddə demək olar ki, onun təbiətə olan münasibətini görürük. Elə götürüb məsələn bu bəndi qeyd edə bilərsiniz ki, təbiətə olan münasibəti üçün və təbiətə olan münasibətdə nə dedik? Həyatdan, təbiətdən zövq alır və göstərdiyim, işarələdiyim bəndlərdən hər birinin hansını istəsəniz götürüb bu hissədə yaza bilərsiniz. Dünyaya münasibəti necə idi? Mikail Müşfiqin lirik qəhrəmanın dünyanı təbii ki sevir, həyatdan, bu dünyadan əl çəkmək istəmir. O dünyadan deməli zövq alır. Və sonuncu bənddə, ikinci misrada necə əl çəkim deyəndə görürsünüz, burada sonuncu bənddə deyir ki, a dostlar söyləyin, mən bu hünərdən, bu təbi vəladan necə əl çəkim? Burada görürsünüz, bu dünyanı göstərir. Sonuncu bəndi də dünya üçün misal gətirə bilərsiniz, nümunə kimi göstərə bilərsiniz ki, o dünyanı tam şəkildə hamısını bir-bir deyir. Axırda da dünyanı işıqlandırır ki, mən bu dünyadan, yəni bu təbi vəladan necə əl çəkim? Bu misranı da dünya üçün bu hissədə nümunə kimi göstərə bilərsiniz. Təbii ki, dedik, dünyanı sevir, həyatı sevir və bu dünyada əl çəkmək istəmir. Dünyanı olduğu kimi sevir. Ona görə də dünya onun üçün gözəldir. Keşməkeşləri ilə sevir. Baxırıq növbəti 3-cü sualımıza. 3-cü sualda nə gedir? Lirik qəhrəmanın həyata bağlılığı, yazıb yaratmaq arzusu uğurla ifadə edilibmi? Bu hansı bədii vasitələrin köməyi ilə, buna hansı bədii vasitələrin köməyi ilə nail olubdur? Bəli, deyərik ki, şeirdə müəllif sanki həyatın anlamını bizə verir. Sanki həyat dərsi keçir bizə, bir həyatın anlamını verir bizə. Həyatın gözəlliklərini, keşməkeşlərini uğurla açıqlayıbdır müəllif və bədii ifadə vasitələrini məcazlardan ustalıqla istifadə edibdir. Yəni burada bədii ifadə vasitələri də var, dedik ki, deməli məcazlar da var, bunlardan da ustalıqla istifadə edibdir. Daha sonra 4-cü suala baxırıq. Lirik qəhrəmanın həyəcanını, narahatlıq hissi hansı söz və ifadələrlə əks etdirilib? Onları uğurla, deməli, uğurlu saymaq olarmı? Baxaq, nə deyir burada? Lirik qəhrəman həyəcanının narahatlığını əks etdirən söz və ifadələr. Demək olar ki, bütün misralı, bütün bəndlərin, bütün misralarında bu narahatçılıq hiss olunur. Amma bütün bəndlərin sonunda, ən əsasən bütün bəndlərin sonunda necə əl çəkim ifadəsi. Bax, deyir, əks etdirən ifadə və söz istəyir, düzdürmü? Necə əl çəkimi qeyd edəcəksiniz ki, burada necə əl çəkim deməklə öz narahatlığını, həyəcanını ifadə etmişdir. Bu hissədən yazacaqsınız ki, necə əl çəkimi deməli deməklə öz narahatlığını,
marağını, heyecanını ifadə etdirmişdir. Hər bənddə qorxu, narahatlıq var. Uğurlu deməli sayılır. Şairin bu şeirini uğurlu saymaq olar. Çünki bu ifadələrdən də uğurla istifadə etmişdir. Və müəllif bu əsəri insan ruhunu deməli birbaşa dilləndirən bir əsərdir ki, insanın ruhuna toxunur və insan ruhunu dilləndirir. Bəli, burada yazacağımız söz və ifadəni bu şəkildə qeyd eləyəcək ki, necə əl çəkim. Onlardan hansını daha uğurlu sayırsınız? İfadelerden deyir. Biz necə əl çəkimdən başqa deyə bilərik ki, ağaran səhradan necə əl çəkim, gedən bu qovğadan necə əl çəkim, mən bu qardaşlara verdiyim bu his, bu incə mənadan necə əl çəkim. Yəni son misraların hamısını verə bilərsiniz. Əngin fəzadan necə əl çəkim. Onları deməli bu hissədə hamısını bir-bir belə qeyd eləyirsiniz. Daha sonra qeyd etdikdən sonra bizdən bu hissədə soruşur ki, onların hansını daha uğurlu hesab eləyirsiniz? Daha uğurlu hesab etdiyim sonuncu bənddir. Sonuncu bəndi uğurlu hesab eləyirəm. Niyə görə? Sonuncu bənddə artıq bütün fikirlərini ümumiləşdirib və bu təbi vəladan necə əl çəkim belə bu şəkildə bildirir. Bir də ki, uğurlu hesab eləyirəm. Deməli, biri də vardı burada. Lacivert fəzadan necə əl çəkim. Təbi vəladan necə əl çəkim. Bu tamaşadan necə əl çəkim. Bunu da deyə bilərsiniz. Yəni hamısını qeyd eləyə bilərsiniz. Sonuncu bəndi elə götürürük. Sonuncu bəndi, yəni sonuncu bəndə bu təbi vəladan, yəni bunların hamısının çoxluğunu, vəlad, yəni onun çoxluğunu bildirir ki, çoxluğundan necə əl çəkim, onların hansını daha uğurlu hesab eləyirik. Təbii ki, sonuncu bəndin, sonuncu bəndi daha uğurlu hesab eləyirəm, son iki misrasını. Daha sonra 5-ci sualımıza baxırıq. 5-ci sualda deyir ki, əsərdə qaldırılan başlıca problem sizcə nədir? Cədvəldən istifadə edin. Əsərdə qaldırılan başlıca problem nədir? Deməli, başlıca problem təbii ki, həyat sevgisidir. Həyatın gözəlliklərindən necə əl çəkə biləcəyini vurğulayır burada. Həyat sevgisidir başlıca və həyatın gözəlliklərindən necə əl çəkə bilərəm deyir. Yəni bunu vurğulamaq istəyir ki, həyatdan əl çəkmək mümkün deyil. Mən istəsəm də bu həyatdan getmək mümkün, yəni İstəməsəm də, mən istəməsəm də, yəni bu həyatda qala bilmirəm, getmək istəməsəm də məni məcbur aparırlar bu həyatdan, yəni onu demək istəyir. Başlıca problem nədir? Həyat sevgisidir, həyatın gözəlliklərindən necə əl çəkə biləcəyini vurğulayır. Bəli, öz şəxsi həyatından bunu çıxış eləyərək yazıbdır bu. Təbii ki, öz şəxsi həyatından deyir problemi. Şairin şəxsi həyatı ilə əlaqələndirmək doğrudurmu? Bəli, birbaşa şair öz şəxsi həyatından deməli çıxış eləyərək bu şeiri qələmə alıbdır. Daha sonra 6-cı suala baxırıq. Əsərin ideyasını deyir, aydınlaşdırın. Əsərin ideyasını istəyir bizdən və bu ideyanı aydınlaşdırın deyir və deməli aydınlaşdırın və fikrinizi əsərdən nümunələrlə əsaslandırın. Cədvəldən istifadə edin deyir bizə. İdeyası nədir? Əsərin ideyasını istəyir bizdən. İdeyanı nə veririk burada? Təbii ki, ideya həyata, insanlara sevgi. Əsərin ideyası nədir? Həyata, insanlara olan sevgidir. Və nə üçün belə düşünürük? Fikrinizi nümunələrlə əsaslandırın. Çünki bütün şeirin bütün bəndlərində insandan necə əl çəkim, dostdan aşinadan necə əl çəkim, ulduzlu səmadan necə əl çəkim, bülbüldən, çiçəkli bağlardan deyir necə əl çəkim, bu əngin səmadan necə əl çəkim, sonra könüldən, sevdadan necə əl çəkim. Bunların hamısını dilləndirir və onlardan necə əl çəkəcəyini istəyir. Ona görə də bu şəkildə düşünürəm ki, əsərin ideyası həyata, insanlara qarşı olan sevgidir. Çünki onu sevgi dilləndirir. Bu şeiri yazanda o bu hissədə qeyd eləyək, onu sevgi dilləndirir. O sevgi ilə yazıb bu şeiri. İnsanlara qarşı sevgisi var. Bütün bəndlərdə açıq aydın görünür ki, insanlara qarşı sevgisi var və təbiətə qarşı sevgisi
böyükdür. Daha sonra evdə iş veribdi bizə burada. Nə istəyir bizdən? Şeirin 5 bəndindən az olmayaraq ifadəli oxusuna hazırlayın. İfaçılıq vəzifəsini, səsinizin alçaqlıqlarını, sürətini, ucalığını və sairəni müəyyənləşdirin. Şərti işarələrdən təbii ki, istifadə edin. Gəlin başlayağın, oxuyağın və şərti işarələrdən də istifadə edəyin. Baxın, ilk öncədən sizə göstərirəm. Bu işarə səs tonunun qalxmasıdır. Bu işarə səs tonunun düşməsidir. Sonra deməli, bu işarə pauzadır, yəni pauza verməliyik. Bu işarələri dəqiq bilin, yəni. Deyir ki, baxın, nöqtə vergüllərə diqqətlə fikir veririk. Deyir, mən bu gündən günə bu gözəlləşən, ahdan sonra nə var? Təbii ki, pauza var. Mən bu gündən günə gözəlləşən, işıqlı görürsünüz, vergül yoxdur. İşıqlı dünyadan necə əl çəkim? Bu yerlə çarpışan, bu yerlə, buda səs tonu qalxır. Bu yerlə çarpışan, səs tonu düşür. Göylə əlləşən, göylə qalxır, əlləşən. Dostdan, aşinadan, necə əl çəkim, səs tonu düşür. Dönmə bir şəbnəmə yaz səhərində. Baxın, dönmə, vurğu vurur burada, əmr eləyir, yəni qalxır səs tonu. Dönmə bir şəbnəmə yaz səhərində, səs tonu düşür. Könül, günəş kimi parla yerində, könüldə də qalxır. Niyə müraciət var? Günəş kimi parla yerində. Göylərin, könüldən sonra, vergüldən sonra pauza var. Göylərin lacivərd ətəklərində, göylərin lacivərd səs tonu qalxır ətəklərində. Gedən bu qovğadan, necə əl çəkim səs tonu düşür. Bu qovğadan səs tonu qalxır. Sonra, baxsanız dağın yeri sökülmüş kimi, baxınız, yenə burada nədir? Əmrdir, düzdür, baxınız. Dağın yeri sökülmüş kimi. Dostlar bir cəbhəyə, bu səs tonu düşür. Sökülmüş kimi. Dostlar bir cəbhəyə tökülmüş kimi də düşür. Tökülmüş kimi. Uzaqdan uzağa səs tonu qalxır. Xam gümüş kimi. Ağaran səhradan, necə əl çəkim? Ağaran səhradan qalxır, necə əl çəkim, səs tonu düşür. Təbiət varlıdır, təbiət xəsis, səs tonu, təbiət varlıdır, təbiət xəsis. İşlədərkən onu, sən ey mühəndis səs tonu qalxacaq. Çünki müraciətdir. Mən də qart daşlara verdiyim bu his, qart daşlar yəni köhnədə, bütün tarixin yəni şahidi olmuş daşlara, qart daşlara verdiyim bu his, bu incə mənadan necə əl çəkim, səs tonu düşür. Bu şəkildə, yəni bildi ki, səs tonu harda qalxır, harda düşür. Bir yanda tərlanlar, dumanlı dağlar, bir yanda kəkliklər, ayna bulaqlar, bir yanda bülbüllər, çiçəkli bağlar. Mən bu tamaşadan necə əl çəkim? Bir-bir vurğulandıqca səs tonu qalxır. Bu şəkildə axıra qədər gedirik. Bildik, axırıncı bəndlərə də baxaq. Xəzan acısına edib təhəmmül, gülün kölgəsində ötəndə bülbül. Gülün kölgəsində ötəndə bülbül. Həyat deyə çırpınır könül. Birinci həyata nisbətən ikinci həyata daha vurğulu deyirik. Həyat deyə çırpınır könül. Könüldən səs qalxır. Sevdadan necə əl çəkim? Səs tonu düşür. Sən aldın aşını yeni hisslərdən. Sən aldın, aldında qalxır. Aşını yeni hisslərdən. Ey cavan qələmim, səs tonu qalxır, qələmimə müraciət var. Ey cavan qələmim, düşmə bəhərdən, səs tonu düşür. A dostlar, səs tonu qalxır, müraciətdir. Söyləyin, səs tonu düşür. Mən bu hünərdən biraz da düşür. Bu təbi vəladam qalxır, necə əl çəkim? Bu təbi vəladan necə əl çəkim? Səs tonu düşür. A dostlardan sonra da, baxın, burada da pauzalar var. Bunları yəni dəftərdə özünüz səliqəli eləyin. A dostlar, 2 deməli xət var. Ey cavan qələmim, pauza var. Könüldən pauza var. Həyat, pauza var. Pauza var. Bunları yəni qeyd eləyin, yadınızdan çıxmasın. Daha sonra keçirik növbəti sualımıza. Növbəti sual.
Müstəqil deməli iş üçün verilən bir sualdır. Bölmədə tanış olduğunuz sənətkarların həyatı haqqında kitabxana və internetdəki mənbələrdən topladığınız məlumat əsasında təqdimat hazırlayın. Tanış olduğunuz sənətkarların həyatı haqqında. Mikail Müşfiqin həyatı haqqında sizə dedim ki, 1908-ci ildə anadan olub Mikail Müşfiq və Bakının deməli yaxınlığında yerləşən Xızı kəndində anadan olubdu. Demək olar ki, Bakıda anadan olub, o şəkildə demək olar. Xızı kəndində anadan olubdu və çox cavankən, uşaq ikən şeirə müraciət edibdi, şeir yazmağa başlayıbdı və poeziyada özünə xüsusi yer tutubdu. Onun müxtəlif şeirləri var ki, deməli, dillər əzbəridir. Yenə o bağ olaydı. Sonra Oxutar şeiridir, həyat sevgisi şeiridir. Bu kimi şeirlər deməli Mikail Müşfiq yaradıcılığının ən gözəl deməli şeirləridir və Mikail Müşfiqin ölümü onun 1935-ci ildə repressiya qurbanı olması ilə 37-ci ildə repressiya qurbanı olur və 1935-ci ildə də bu şeiri yazıbdı. Demək olar ki, o artıq bu repressiyanın qurbanı olacağını əvvəldən hiss edirdi və bu həyat sevgisi şeirini demək olar ki, o ölümü ərəfəsində yazdığı şeirlər sırasına aiddir. 35-ci ildə yazılıb və 37-ci ildə də repressiyanın qurbanı olub və Nargin adasında güllələnibdi. Amma ölümündən bir müddət sonra bəraət qazandırılıb, günahsız olduğu deməli sübuta yetirilibdi. Amma güllələnən ili təbii ki, onu xalq düşməni adı altında repressiya qurbanı eləyiblər. Daha sonra və onun həyat yoldaşının adı Həmidə olubdu. Həmidə xanım onun ölümündən sonra Mikail Müşfiqin dostu Rəsul Rıza ilə bir yerdə onun deməli yaradıcılığına baş vurublar və Həmidə xanım özü onun şeirlərini toplayıb kitab halına gətirmişdi. Daha sonra deməli bu bölmədə kimlər var? Almaz İldırımdır. Almaz İldırım deməli Türkiyədə yaşayıbdı. Mühacir deməli Azərbaycan ədəbiyyatının şairlərindəndir. Mühacir şair kimlərə deyilir? Mühacir şair demişəm sizə ki, yəni öz doğulduğu ölkədən, bu ölkənin vətəndaşıdır, Azərbaycan vətəndaşıdır. Sadəcə kənarda yaşayır və oradan Azərbaycanı təmsil eləyir. Öz ana dilində digər ölkədə yaşayıb, məskunlaşır, oradan şeirlərini yazır. Almaz İldırım da Türkiyədə yaşayırdı və orada məskunlaşmışdı, orada yaşayırdı və amma Azərbaycanı təmsil eləyirdi. Əsir Azərbaycanım şeiri isə onun demək olar yaradıcılığına möhürünü vurmuş şeirdir və bu şeirlə Azərbaycana olan sevgisini bildirir. Sonda görürsünüz bu ki deyir, mən sənsiz neynərəm qürbət eldə günü mən, sənsiz neynim Allahı mən, dini mən, Azərbaycan mənim tacım, taxtım oy, oyanmazmı kör olası baxtım ol. Görürsünüz, yəni Azərbaycanın yad bir ölkədə yaşamasına baxmayaraq qardaş Türkiyədə yaşayırdı. Amma o zamanlar Almaz İldırımın yaşadığı vaxtlarda təbii ki, Türkiyə ilə münasibətlər bu dərəcədə sıx deyildi. Gediş-gəlişlər bu dərəcədə sıx deyildi. Daha sonra baxırıq ki, Yusif Vəzir Çəmənzəminlidir. Yusif Vəzir Çəmənzəminli də deməli Azərbaycan ədəbiyyatına bir çox əsərlər bəxş etmişdi və Yusif Vəzir Çəmənzəminli də deməli yaşadığı dövrə görə deməli zamanla ayaqlaşmışdı. Onun bir sıra əsərləri vardı. Məsələn, Qan içində əsəri ən məşhur əsəridir. Bu Qan içində əsərinin iki adı var. İki adı arasında kimi də adlandırılır. Zeybək qızı da Türkiyədə baş verən deməli inqilab, yəni Türkiyədə baş verən çevrilişə həsr olunmuş əsərlərindəndir. Daha sonra Abdullah Şaiq. Abdullah Şaiq bilirik ki, uşaq ədəbiyyatı yazıcısıdır və uşaq əsərlərinin yazıcısıdır və Abdullah Şaiq uşaqlar tərəfindən çox sevilir və onun əsərləri də deməli yəqin ki, hər kəsin yadında olar. Gəl ayaz günləri, yox, o yox, buz və uşaq şeiri var. Dərsə gedən bir uşaq, çıxdı buz üstə uşaq. Baxın, bu şeir Abdullah Şaiqindir və hər kəs tərəfindən də sevilən bir şeirdir. Bu qədər. Burada da bir var Cəfər Cabbarlı. Cəfər Cabbarlı da yenə onun ana şeiri, bütün ədəbiyyat bir yana, onun ana şeiri bir yana, yəni bu ədəbiyyatda ana şeiri ilə öz möhürünü vuran insandır və Cəfər Cabbarlı qadın azadlığının tərəfdarı olubdur, qadınlara qiymət veribdir və deməli
Cəfər Cabbarlı insan çadıranı atdıran ilk deməli yazarlardan biri olub ki, o yəni qadının çadıra altında qalmasını dəstəkləməyibdi və onun deməli bir sıra əsərlərində də ümumiyyətlə qadın azadlığına üstünlük verilibdi. Sonra Əhməd Cavabdır. Bilirsiniz ki, Əhməd Cavab bizim himnimizin müəllifidir və sözlərinin müəllifidir. Əhməd Cavab da deməli öz dövrünün və demək olar bütün dövrlərdə də onun əsərləri aktual olan yazıçılardandır. Bu qədər bütün bölmədə olan sənətkarlar haqqında da sizə məlumat verdim. Elə bilirəm ki, artıq sizə yəni başa düşmədiyiniz bir şey yoxdur. Hər bir şeyi xırdalıqlarına qədər sizə başa saldım. Növbəti dərsimiz isə İki həyat arasında qiymətləndirmə materialıdır. Təbii ki, bunu da sizin üçün çəkmişəm. Var bu qiymətləndirmə materialının testləri də, əsərin özünü də oxuyub sizin üçün xırdalamışam. Əgər bu tipli videolarımızın davamlı gəlişini istəyirsinizsə, təbii ki, kanalımıza abunə olmağı yaddan çıxartmayın. Abunə olun və videoların deməli davamlı gəlişi üçün təbii ki, videomuzu bəyənməyi və paylaşmağı unutmayın. Sağ olun, növbəti videoda görüşərik.